Hazırda Louvre Müzeyindeyik. Baxdığımız əsər Davidin tələbələrindən birinin əsəridir. Onun adı uzun olsa da, qısaca Girodet adlandırılır. Bu əsərin adı isə Endimonun yuxusu adlanır. Bu köhnə bir əfsanədir və çox gözəl bir çobandan bəhs edir. Belə ki, bu çoban ilahi Yunona ilə bir mübahisə yaşamışdı. Buna görə də Yunona onu 30 illik bir yuxu ilə cəzalandırmışdı. Bu 30 illik yuxu ərzində o öz gözəlliyini hələ də qoruyub saxlamışdı. Bu səhnədə o, ilahi Diana tərəfindən ziyarət olunur. Diana ov ilahəsi idi və bu çobana aşıq olduğu üçün onu hər gecə ziyarət edirdi. Diana burada ay şəklindədir, o həmçinin də ay ilahəsidir. Burada başqa bir figuru da görürük. Bu Zefirdir. O ağacın budaqlarını geri çəkərək Diana'ya kömək edir və beləliklə də ayın ışığını bu çobanın bədənində parladığını görə bilirik. Burada ideal kişi bədəninə olan marağı görmək mümkündür. Belə ki, bu dövrdə Davidin davamçılarının qədim Yunan heykəllərindəki çılpaq təsvir olunmuş tanrılarına olan marağını bilirik. Bu dövrdə çılpaqlığa maraq böyük idi, lakin bu əsərdə figur elə işlənib ki, onun bədəninin əzəllərini ətraflı və anatomik şəkildə görmürük. Bunu bir qədər qarında görmək mümkündür. Lakin onun qollarına və ayaqlarına diqqətlə baxın, daha yumşaq, incə görünür. Əsər bütövlükdə parladığı üçün rəsim bir qədər aydın görünmür. Girodetin öz dövründən əvvəlki İtalyan rəssamlarından ilhamlandığı hiss olunur. Leonardo'nun sfumato texnikası həmçinin başqa rəssamların əsərlərindən. Düşünürəm ki, romantizm cərəyanını çox emosional bir şəkildə bu figurda hiss etmək mümkündür. Burada Davidin rasionalizmindən və neoklassizmindən daha fərqli bir emosionallıq var.